ABC bizə ABCD-nin kvadrat verirsə bütün tərəfləri 6-dır. AD 6-dır deyə yan tərəfləri də 6 olur. Deməli sahə ABC bərabərdir 6 vur 6 bölü 2. 6 ilə də 2 ixtisar gedir qalır 3. 6 vur 3 18. Deməli bir 3 rənglənmiş 3 bucaq, düz bucaqlı 3 bucağın sahəsi 18-dir. Sonra sahə deməli düz bucaq. İndi gəldim ikinci tərəfə. Deməli 6 ilə AN-də 6 ilə 9-un cəmi eləyir 15. 15 deməli yuxarıda da 6, burada 9 olacaq. Əgər CD də 6-dırsa, MN də 6 olur. Deməli S-dən CMN bərabərdir 6 vur 9 bölü 2. Bu da bərabərdir. İxtisar gedir 3. Bu da eləyir 27. Deməli cavab 18 və 27. Bəs deyirəm, sahələri cəmi. 27, o da eləyir 15, 30, 45. Tamam. Düpədüz.